İzləyicilərimiz, Xırdalan şəhərində Heydər Əliyev parkının tam yaxınlığında Radnoy 2 otaqlı, kupçalı, əşyalı bir mənzil çıxıb satışa. Bura mənzilimizin koridor hissəsidir. Əsas girişi çox deyirdiniz ki, parkın yanı olsun, mərkəz olsun və bu da mərkəzdir vallahi. Bundan o tərəfə yəni yol yoxdur. Mətbəx hissəsi yerləşir sağda, belə gözəl mətbəxi var. Mətbəx avadanlıqları, mebeli, soyuducusu, paltar yuyanı, stol stulu, kombi sistemi, hər bir şey mənzildə mövcuddur. Hamam sanuzel ayrı-ayrılıqda yerləşir və burası sanuzel hissəsi və burası hamam hissəsidir. Sağda isə belə gözəl geniş qonaq otağı yerləşir. Əşyalar, televizor, kondisioneri, divanı, stolu, stulu, hər bir şey, pərdə, çılçırağı mənzildə qalır. Əziz izləyicilərimiz, bundan o tərəfə mərkəz həqiqətən, yəni fikirləşməyinlər, yəni çox gözəldir. Burası da yataq otağıdır. Pəncərələri hamısı var. Radnoy 2 otaqlıdır. Liftli bir binadır. Hündür mərtəbəli binanın orta mərtəbəsində yerləşir. Mənzilimizin qiyməti 130 min manat start qiymətdir. Kimsəsə buyurub müraciət edə bilər. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Var olun, sağ olun.